Mingəçevirdə yeniyetmə və gənclər arasında kickboxing idman növü üzrə şəhər birinciliyi keçirilib. Birincilikdə 4 yaşdan yuxarı 100-ə yaxın idmançı öz qüvvəsini sınayıb. Gərgin mübarizə şəraitində keçən idman tədbirinə şəhərin 4 komandası qatılıb. Qələbəni əldə edənlər müxtəlif nominasiyalar üzrə medal və diplomlara mükafatlandırılıblar. Qaliblər iyulun sonunda Samuqda keçiriləcək zona birinciliyində və Azərbaycan çempionatında Mingəçeviri təmsil edəcəklər. İdman tədbirinin keçirilməsində məqsəd kickboxing idman növünü inkişaf etdirməkdir.